Hey, burada da mı bu? Bu ne de la? Bu ne oldu be? Gittik. Ne var burada böyle? Şimdi odasını araştır. Ay simya odasını. Mavi pox plus kırmızı pox olur rozova pox sonra bəbişə veririk. Birinci çiçəyi tapmaq lazımdır. Robot çiçəkdən mavi poxu götürəcək. Aha. Gəmiq. Gəl şeytanı bitkinin poxunu çıxar. Mavi poxunu. Amıq bunu hara qoyum? Nədir bu? Nədir bu? Aha qarışdırmaq üçün 2 dənə lazımdır. Aa, burası da bunun içine koymak lazımmış. Koydum sonra. Aha ve... Geldin mi amıq? Geldin mi amıq? Sen için yemek düzeltmişim. Gel. Gel gel. Sen için yemek düzeltmişim. Gel. Aha. Adam oldun. Ya yemeğin iyisi verdi. Al. Nerede bu? Al. Oha! Bu o s**lara uçtu. Git. Yaxşı yol. Açarı getir oradan. Aaa. Başa düştüm. Bunu belə eləyirsən. Amıq orada magnet kimi çəkir açarı. Hop, bu da belə. Buradakı tapmacalarıza da bax da. Gəl görüm bura, gəl bura, gəl bura robot, gəl bura, gəl bura. Sən idi mənə şapala qoyan. Bax, burada balaca domik var, bax. Pişo, başa düşdüm, dırmandım. Pişik bize yol gösterirmiş. Pişik yaxşıdır. Yaxşı üç bucaq, kvadrat, yumruk, daire nə bilim nə. Şimdi bir bıraktar. Aha. Nəsə SSR'in işarəsi. Sonra. Bu nədir bu? Yarımçıq pentagramdır nədir ondan? Pentagrama oxşar yarımçıq nəsə. Aba, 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 bundan. Bir de bu SSR'in işarəsi. Biri oradadır fikir verin. Deyir şamların yanındadır o. Bir şam burada, bir şam burada. Kəs səsi. Aha, üç bucaq. İki dənə xət. Üç bucaq, iki dənə xət. Dördüncünü olsa tapmaq asandır. Kilit dedi. Üç bucaq, iki dənə xət. Oh! Axırıncısını elə attım, tutdum. Nədir bu maska? Arayca Ambrose Armitage. Nə qəşə maskalar var? Biri yoxdur ama. Burada da pişik yeri. Fikir verin. Fahri arayıcı kara kedi. Okey. Uçuruma doğru avari. Getdi orada gül görürüm göydə. Ay sənin ananı. Səndən gəlin xeyrin içini. Of bu balaca keçər cındır balası Johnny Sins. Gəldi mən atdı oradan indi xiyar kimi oturdu burada. Qəşəng əla. Sən pox kimi yerə çırparam. Şəkilini çəkməliyəm sənin cındır es gözdə. Dur burada. Aa mən nə varım şəkil nədir? Dairəvi onu açılıyor gibi açtım önünü. Davay. Film yok. Başa düşmədim. Bana təşdir. Filmi yerləşdir. Mənə elə gəlir ki belə bir şey eləmək lazımdır. Bunu çıxardırsan. Ay cındır. Aha. Ne oldu? Qəşəng. Ölmüş gibi. Belki eski haline getirmenin bir yolu vardı. Gözde deyicem deyicem. Hoppa.
Film yox. Yaxşı. Deməli burada sehri kamera var. Heyf ki bu kamera real həyatda yoxdur. Yoxsa pul olan vaxtlarımı çəkib bərpa eləyərdim. Qəşəy çiçək sağdı. Hop hop hop. Newt gəl bunu sakitləşdir. Götür görməyə yaşıl fıçıyı ayrıca eklə. Kədəri kədəri baxma mənə amıq. Mən burada qırmızı ilə yaşılı yedizdirməliyəm sənə. Söndü. A yox. Səhv elədim. Qırmızı ilə yaşıl. Mənə nə verir? Aha, mənə bənövşəyi lazımdır tapmaq. Bənövşəyi deyil, pinkdir bu, pəmbə. Türlər demiş. Davay, hazırla maddəni. Oo, sən bir dəqiqə bir sən peçinə nə odun qoyacağım, gözdə. Təzə smes gəlib, təzə smesdən yedizdirəcəm sənə. Hop. Zor. Vay, nə boyda oldun hala? Nə ağır sənə sən? Başa düşdüm. Sən bura qoyacaq. Sağ çivə. Sən bura basacağım ora. Təzən o smesdən verəcəm. Pox kimi olasan. Cındır. Oğraşsan sən, bilirsən. Ya bu cındıra bax ha. Aa, buradakı yerə gətirməliyim bunu mən. Yox. Gözdə səbir ol, atca səbir ol. Ha, qəşək. Getdik. Getdik. Şo, yox oldu cındırız. Əla. Diş yeri buradan. Aha, gəl ha, ha, gəl bunu şeylə, yatıştır. Hop. Cındıra bax. Ay səbləşmə. Ha. Deyən bunu ağarır ki. Ha, saxla. Yeri qaşıma. Ay robot əsəbləşir eləmə. Deyən mən ağarım mən buna. Ha, deyən başa düşdüm. Yox. Digit. Ha, bunu yenə vurmalıyam. Qəşək. Qoy get du. Di get. Yenə dayan ben bu pox bəbəyi nətər durdurum. Getdi. Bay bay bu. Gəl gəl. Gəl. Qəşək pəmbə rəngdə pox da götürdük. Getdik. Gəl Newt sakitləş. Gəl çiçəklərini heç kim məhv eləmir. Gəl. Gedək orada ölümcül maddə bir dənə bizon düzəltdik, içdirək şeyə uşağa bir dəfəli keçinsin. Vay. Uşaq əsəbləşdi. Uşaq əsəbləşdi. Oha. Nə oldu? Oy. Uşağın gözdür o.